Salam dostlar, bu günləri JDBC-nin 3-cü dərsinə başlayırıq. Keçən dərsdə biz list, bazadan məlumatlarımızı gətirmək üçün list və sütunların başlığı üçün header hazırladıq, metodlarını yazdıq. İndi isə biz geri qalır table model və bir frame-də bunları göstərmək. Table modelimiz üçün bir class açaq. Adı olsun employee table model və bu table modelimiz model olması üçün extend olmalıdır. Abstract table modelə və buradan lampa işarəsindən implement all methods abstract methods eləyirsiniz və içərilərini boşaldırıq. Biz yuxarıda iki dəyişənimizi tanımlamalıyıq. Private list, yəni bu bizim bazadan gətirəcək olan listi. Employee Pojo list, yəni SQL klassımızda olan listin listlə eyni olmalıdır. Digəri isə bizdə list string idi. Ona görə string yazırıq və adına head deyək. İndi isə konstruktorumuzu ataq. İkisini də qeyd edirik və generate. Və bizə lazım olacaq bir metod da var ki, o özü düşmür, onu özümüz götürürük. Get column name və bunun içərisini silirik və column name üçün biz return head nöqtə get column head olacaq, çünki kolumların adı, sütunların adlarını biz headdə saxlamışıq, head metodunda. İndi isə row count-a return row sətirlər olduğuna görə bizə sətirləri nə qaytarır? List bazadan, Pojomuzdan götürüb qaytaracaq. Adı listdir. List qeyd etmişik. List nöqtə get size. İndi isə column count, column isə sütunlardır. Bizdə isə sütunları head əvəz edir və yazırıq return nöqtə return head nöqtə size. Və gəlirik sonuncuya. Sonuncularda biz şərt verəcəyik. Əgər column index 0 tələb edirsə, ID-ni göstərsin. 1-i tələb edirsə, name və yazaq, görəcəksiniz. If yazırıq column index bərabərdir 0, onda return list nöqtə get row index və mötərizədən kənara çıxırıq nöqtə get id. Else if column index bərabərdirsə 1-ə, 1 bərabər qoymuşam. Bərabərdirsə 1-ə return list nöqtə get row index nöqtə
get name. Ve yine else if column index beraberse 2'ye bize neye qaytarsın? Return list nöqtə get row index nöqtə get surname. Ben bu hissəni kopyalayacağım. Əziyyət çəkməyək. Burada eğer 3'dürsə return row index, burada artık get age olacak. Burada nöqtəli vergül qoymamışam. Və yine yazırıq. Eğer 4'dürsə burada olacak get salary ve en sonuncuda genderdi. Bunun için bize sadece else yazmak kifayettir. Else list, else daha doğrusu return list nöqtə get row index nöqtə get gender. Ve budur, table modelimiz de artık hazırdır. İndi isə bir frame açaq. New JFrame. Adına ne diyek? Employee diyek. Finish. Budur, frame'imizi açtık. Biz buradan palet hissədən table komponentini qoyacaq. Table komponentimizi yerləşdirək və sağ düyməni basıb table contents bölməsində bound var. Onu seçirik ki içi boş olsun. Çünki bizim öz modelimiz var. Gəlirik source hissəsinə, kod hissəsinə və burada əvvəlcə SQL klasımızın obyektini yaradırıq. İndi isə konstruktor, bu isə konstruktordur. Konstruktorun içində nə yazırıq? Employee table model, adına model deyək, bərabərdir new employee table model və bizdən 2 dəyişən istəyir. Bunu isə s nöqtə listdən veririk. Bu list istəyir. Bu isə string tipində head istəyir. S nöqtə header. Və biz design hissəyə qayıdıb table'ımıza bir ad veririk. Misal üçün table table'ı employee və yazırıq table'ı employee nöqtə set model və modelimiz içine düşdü. İndi isə proqramı run edək və görək ki bizim cədvəlimizdə mənim ilk daxil elədiyim məlumat görsənəcəkmi? Bir səhvimiz oldu. Sağ düyməni basıb run fayl edək. Mesela frame'imiz işləmədi. Yeni bir frame yaradaq. Run eləyək, görək işləyəcəkmi?
table qoyuladım və run edək, görək. Nəsə NetBeans-də bir problem yarandı, ona görə mən məcbur yeni proyekt açıb hamısını ora köçürməli olacağım. Adı DB olsun, finish olsun. Class bizə lazım deyil. Bunu silirik və buradan məlumatları köçürürük, Ctrl-C edib. Ctrl-V elədim, bura sizdə yəqin ki işləyəcək. Və buradan icraları göstərməliyəm. Konnektoru, adjar və MySQL konnektor. İndi isə frame'imizi açaq. Adı employee form qoyaq. Görək, run edək, birinci görək işləyəcəkmi, çünki bir dəfə başımıza gəldi. Bəli, frame işlədi. İndi isə davam edə bilərik. Table'ımızı qoyaq və table'ımızı table content'ine girib bound edək və source hissəsindən SQL'in obyektini yaradaq. İndi isə table modelimizi yaradaq. Daha doğrusu table modeli mənimsədək. Employee table model adı model olsun, bərabərdir new employee table model. 2 dəyişən istəyir, head və biri list istəyir, biri isə head. Bura listimizi daxil edək. S.list, ikinci isə S.header və modelimiz hazırdır. İndi isə table'a ad verək. Burada səhv var, amma tərzə düşdü, biri silindi və table contents'dən bound eləmişdik. Bizə adı vermək lazım idi. Table'ı employee və source hissəsindən yazırıq. Table'ı employee nöqtə set model və model. İndi isə run edək, görək bu dəfə nə baş verəcək. Məlumat və budur, bazada yazdığım məlumat artıq buradadır. Növbəti dərslərimizdə bazaya nəsə əlavə etmək hissəsini keçəcək, yəni insert və sağ olun, növbəti dərsədək.